Aygün Bünyadzade, Bir Damla Su. Bapbalaca damla buludların arasından yere boylandı. Ay aman, bu ne gözellikti. Bu gözelliği de senin kimi damlalar yaradıblar. Bulut gülümsündü. Siz olmasaydınız, her yan qupquru quruyar, yeryüzünde bir canlı belə qalmazdı. Bəs okeanlar, dənizlər, çaylar, göllər, onlar da damlalardan ibarətdir, balaca. Bəs eşitməmsən ki, deyirlər, dama-dama göl olar? Bəs mən özüm təkcə necə, xeyirxah iş görə bilmərəm? Tək? Yəqin ki, yox. Siz damlalar birlikdə güclü olursunuz. Balaca damla buluda diqqətlə qulaq asa-asa tamam başqa bir şey fikirləşdi. Buralarda onsuz da mənə ehtiyac yoxdur. Hər yer yamyaşıldı. Deyirlər uzaqlarda səhralar var. Orada da bir damla su belə qiymətlidir. Gedim oranı tapım. Heyrətini gizlədə bilmədi. Damla buludun içində səhranın üstünə gəldi. Aşağı boylandı. Ay aman, bura nə gündədir? Hər yan qupquru, qumluqdur ki. Mən yazıq, balaca canımla bu boyda yerdə nə edə bilərəm? Qaydım dostlarımı da çağırım. Birləşib səhra adlanan bu yeri də canlandırarıq. Geri qayıtmaq istəyirdi ki, bir neçə qarışqa diqqətini çəkdi. Susuzluqdan əldən düşmüş qarışqalar fikrə getmişdilər. Kaş ki bir damcı suyumuz olsaydı, özümüzə gələrdik. Sonra yolumuza davam edərdik deyə qarışqalardan biri dilləndi. Bu qupquru səhrada bunu ancaq yuxunda görə bilərsən. O biri qarışqa ona cavab verdi. Belə getsə, üçümüz də susuzluqdan öləcəyik. Anamız doğru deyirdi ki, yuvadan çox uzaqlaşmayın, yoxsa yolu tapmayıb susuz qalarsız. Üçüncü qarışqa ağlamsındı. Demək, yalnız bir damcı su, balaca damla gülümsündü. Axır ki, mən işə yaradım və o, buludun içindən sıçrayıb qarışqaların başına düşdü. Su, su, başdan ayağa islanmış qarışqalar sevinclə çığırdılar. Su tapıldı. Özümüzə gəldik, indi evimizin yolunu axtarıb tapa bilərik. Birinci qarışqa xoşbəxt halda qardaşlarına baxdı. Getdi uşaqlar, yoxsa yuvadakılar nigaran qalarlar. Az sonra yuvaya çatan bala qarışqalar sevinclə analarının qoynuna atıldılar. Ana, anacan, biz bir də icazəsiz yuvadan uzağa getməyəcəyik. Balaca damla isə qarışqaların üst başından sürüşüb torpağa düşən kimi qupquru torpaq acgözlüklə onu öz içinə çəkdi və damlanın yeni səyahəti başladı. Bulud baba deyirdi ki, güc birlikdədir. Gedim yeraltı çaylardakı damla dostlarıma deyim, dünyanın bütün damlalarına çatdırsınlar ki, burada bizə çox böyük ehtiyac var. Damla balaca boyuna yaraşmayan ciddiliklə işə girişdi. Susuzluqdan cadar-cadar səhra isə sevindi. Onun yaşıllığa çevirəcəyi günə az qalmışdı.